Rumıniya asan xidmət modelinin tətbiqi ilə bağlı əməkdaşlığa başlayır. Azərbaycanda səfərdə olan Rumıniya hökumətinin baş katibi Mircea Abrudeyanın rəhbərlik etdiyi nümayəndə heyəti asan xidmət mərkəzinin fəaliyyəti ilə tanış olub. Dövlət agentliyinin sədri Ülvi Mehdiyev qonaqlara asan xidmət modelinin yaradılmasının məqsədləri, habelə dövlət xidmətləri sayəsində həyata keçirilən müxtəlif layihələr barədə ətraflı məlumat verib. Nümayəndə heyətinə dövlət xidmətlərinin dizaynı və müvafiq sahədə tətbiq olunan innovativ həllər barədə də geniş təqdimat edilib. Baş katib asan xidmət təcrübəsinin ölkəsində tətbiqi ilə bağlı qısa müddətdə anlaşma memorandumunu imzalamaq niyyətində olduqlarını vurğulayıb. Being so kind with us and having such a... Səfərimin məqsədi Azərbaycan və Rumıniya arasında birgə hökumətlər arası komissiyanın 8-ci iclasında iştirak etməkdir. Biz sizin asan xidmət modelinizlə yaxından tanış olduq. Modelinizin imkanlarına heyran qaldıq. Sistemlərimiz fərqli olsa da, biz bu təcrübəni Rumıniyada mümkün qədər tətbiq etmək istəyirik. Heyətimizlə burada olmağımızın əsas səbəbi də budur. Əlbəttə ki, layihənin reallaşdırılması, eləcə də bilik mübadiləsinin həyata keçirilməsi məqsədi ilə iki dövlət arasında anlaşma memorandumu imzalanacaq və beləliklə növbəti fəaliyyət istiqamətləri müəyyən ediləcək.